Hörmətli izleyicilerimiz, xəbərə keçməzdən əvvəl xahiş edirik videonu bəyənib kanala abunə olun ki, bundan sonra paylaşacağımız xəbərlərdən agah olasınız. Hamınıza təşəkkürümüzü bildiririk. Gecə səhərə qədər Aydın yuxumdan çıxmayıb. Biraz yaxşılaşmışdı. Əhvalı yaxşı idi, gülürdü, biraz da kökəlmişdi. Bu sözləri meyxanaçı Namiq Qaraçuxurlu sosial şəbəkədə yazıb. O, mərhum meyxanaçı Aydın Xırdalanlı ilə bağlı yuxusunu bölüşüb. Saatlarla ona həvəsləndirici sözlər dedim. Bəzən ixtiyarsız gözümdən yaş gəlirdi. Ondan gizlətməyə çalışırdım. Amma hiss edirdim görür. Həm də hiss edirdim ki, əvvəlki kimi məsləhətlərimi qulaq ardına vurmur. Söhbətimiz ona yaxşı təsir edirdi. Xəstəliyini müalicə etmək həvəsi çoxalırdı onda. Sağalacağına yenidən ümidlənmişdim. Ayıldım gözyaşıyla, baş ağrısıyla. Aydın isə yanımda deyildi. Allah sənin günahlarını bağışlasın. Aydın, Allah sənə rəhmət eləsin.